kişi yalnız nizami yaradıcılığı düşünsəcəyi deyil. Eyni zamanda bugünkü günümüzdə də haqq ədalət və dövlət idarəsi, eyni zamanda hükümlərin xalqın rifahını yaxşılaşdırmasının çalışması hər zaman üstündür. Nədən ilə gəlir nizami qəsərlərin yazdı, yəni ədalətli hökmlər olaraq? Dövründəki hükümlərlər bəlkə də ədalətsizdir. Bəlkə belə ədalətsizdir. Məsələn, bunun hansı əsər keçmişikdir ki, yəni ədalətli? Sultan Səncər dövründə zalim hükümlər olur və ya da ki, onun dövründə öz başındalar başlandı edir ölkəsində. Orada fikir verilirdi. Elbisi orada Darnanın pazarlamasının qarələşmə münasibəti öz başındalığı hepsini tapır ki, onsuz da ölkədə insana fikir verilmirdi. Orada çox gözəl bir cümlə var. Deməli, Sultan Səncərə deyir, sən ki, xalis qurursan, türk olmağı yalandır. Yəni, bu mən nəyə göstərdim? Deyək, kimsə ki, varsa buyur. Deyək, gəlmə. Türk olmaq deyilsə, millətin sənə deyil ki, türk olmaq mən insan olmaq. Ama deyir ki, sən türk deyilsən, sən qurdursan, yəni türk olmaq yalandır. Yəni, türk olmaq deyilsən, türk olmaq yaraşdırmırdı. Ay, sağ ol, türkliyinə yaraşdırmırdı. Sən deyək, fikirləşirdi ki, əgər türksən, sən belə hərəkət etməməsin, öz rəyiyyətində belə davranmamasın. Başqa heç bir nəticə var. Bu bütün əsərlərində aslında iki yaşlı əsərlərini üçün yolu yazmaya çalışıb və hər birində o, yəni, çox layiq, yəni, bu qaza layiq olan bir, yəni, personaj yaratısıydı, düzgün olmaz. Onun üçün o dövrünü problemlərini də çıxarmağa çalışırdı əsərlərində. Və 5 bu əsərlərində sonuncu paylaşan əsərlərində əsərlərində daha çox ona çıxarmış çocuklar var, üçüncə obrazını, yəni, tam şəkildə o da yaratdı. Çünki digər əsərlərini bir zamanda yaratmağa çalışmışdı. Olay ki, digərlərində öz tənqidlərini daha açıq şəkildə ifadə edirdi. Məsələn, Dostlar Beşiyin əsərində də var. Orada dövlətin möhkəmlənməsini, yəni dostu dövləti daha uzun müddət imkanlasını, xalq, deməli, hökmdarı xalqın münasibəti ilə əlavə edirdi. Başqa kimi fikri var? Məsələn, bu 7 gözəl poemasına qəhrəmin xalq yazı yaratmaqla, onun aqlısı ilə bir təzəm yaratmışdı. Orada hökmdar, yəni hakimiyyətə gələrlər, kişi arasında taxtacı götürməklə nəyə göstərir Nizami Gəmirə? Nizami Gəmirə zamanı göstərirdi ki, əgər o taxtaca çətinliklə nail olursa, yəni qorxmadan kişi arasından bu taxtacı götürürsə, deməli o dövlətə ədalətli də idarə edir. Buna baxmayaraq, onun öz səhvləri var. Bəyrəmin də şəkilləri var, təhzalı bir növrəcəsi var. Aslında onun bəzi yerlərdə öz qərarsızlığı var falan var. Bunun üçün Nizami Gəncəvi duvar gəçirilmişdir. Ama sonra yenə də Bəyrəmin növrəcəsində ki, yaxşı obrazlara çıxdı. Başqa üçün bir şey var, aynı buyur. Ona qarış var, Nizami Gəncəvi qarış var adlandırdı. Bunun məsələ bildiyimiz kimi, əsərlərin daha sonra qarış mövzusunda yazmasıydı. Əsərlərində ədalətli hükümlərlərin mayalışı ədalət sözcüklərin obrazlarda yaratılmışdı. Dövdükdən sonra o hükümlərlərin xalqla qeyd qalmıyı ilə qalmadıqlarından, ancaq bu sözcüklərini qorxmadan demək qələmə alınmış və təmin etməyə çəkilməmişdi. Daha çox 700 paylaşımında ədalətli hükümlər obrazı yaratılmadan o dövdükdən hükümlərlərinə dərs verməyə, yol göstərməyə çalışmışdı, onlara ədalətli olmanı sağlamışdı. Deməli, ümumiyyətlə, bu əsərdə bu cəsatlarıma səhsəs üçün oldu ki, hökmdarında yəni çox məsələ tərəfələnmişdi. Onun gözlə, hökmdar olan kəs ədələt olmanı halkı edir. Zəhər, şirin var mı? Səhətmanlı qəhrəmanlıq başlandı əslində. Bu əsərdə biz döyüş əhəmiyyətinə daha çox rast gəlirdik. Çünki bu əsərdə ölkədən ədalətsiz idarə edən hökmdarların mənasız döyüşlərindən bəhs olunurdu. Ölkədə bu əsasən Nizami Gəncəvinin beynəmləyətli xüsusiyyəti ilə obrazda birbaşa əlaqəli idi. Onun əsasında o əsərlərində hökmdarların mənasız döyüşlərinə əks etdirməyi qarşısını alır və bununla yüksək səviyyədə nail olurdu. Ölkədə əsasən buna Nizami Gəncəvi doğalca fikir sahiblərinə bu əsərlərindən